Öten gecə Göyçay rayonunda ağır yol qəzası baş verib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, rayonun Müskürlü kənd ərazisində Kia markalı avtomobil idarə etmədən çıxaraq su kanalına düşüb. Nəticədə avtomobilin sürücüsü 1990-cı il təvəllüdlü Xəqani Bağrov və iki sərnişin 1991-ci il təvəllüdlü Asif Gülməmmədovla Elçin Əskərov hadisə yerindəcə ölüblər. Daha bir sərnişin isə ağır xəsarətlər alıb. Bildirilir ki, qəzaya düşən Kia Sportage markalı avtomobil rentakara məxsus olub və icarə əsasında Xəqani Bağrov tərəfindən idarə edilirmiş. Xəqani Bağrov Göyçayda tanınmış fotoqraf olub. Hadisənin onun dostları ilə birgə toydan çıxıb evə gedərkən baş verdiyi bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki Regional Qrupundan Qafqaz İnfoya bildirilib ki, baş vermiş faktla bağlı cinayət işi başlanıb, araşdırma tədbirləri davam etdirilir.